Və sonda Lənkəranda Beynəlxalq Yer Kürəsi Günü ilə əlaqədar təmizlik aksiyası təşkil olunub. Dövlət Turizm Agentliyinin təşəbbüsü və Amerika Birləşmiş Ştatları Beynəlxalq İnkişaf Agentliyinin birgə dəstəyi ilə Xəzər dənizinin Lənkəran rayonunun Nərmanabad qəsəbəsindəki sahili tullantılardan təmizlənib. Gün boyu davam edən aksiya zamanı Aşağı Nüvədi və Sütəmurdov kəndlərində analoji tədbirlər həyata keçirilib. Tədbir zamanı ekologiyanın təbliği və ətraf mühitin qorunması barədə məlumatlılığı artırmaq məqsədi ilə seçilmiş ərazilərdə yeni zibil qutuları və maarifləndirmə lövhələri yerləşdirilib. Tədbirin əsas ideyası turistik yerlərdə, turistlərin səyahət etdiyi məkanlarda ətraf mühitin mühafizəsi, turistlərə daha ekoloji təmiz şəraitin təqdim olunması, ətraf mühitin mühafizəsinin yerli sakinlərə və ölkə üzrə maarifləndirməsi üzrə işlərin görülməsi olacaq.